qarşıdan qış gəlir. Mən də istəyirəm ki, mənim uşaqlarım kravatlı yazsın. Mirvayir Ağalarov Xəzər rayonu Binə qəsəbəsində yaşayır. 3 övladı var, lakin işsiz olduğu üçün ailəsinin maddi ehtiyaclarını qarşılaya bilmir. Mən Mirvayir Ağalarov, Saatlı rayonu sakini, əslən Saatlı rayonunam, özüm Xəzər rayonu Binə qəsəbəsində yaşayıram Bakıda. 3 evlad atası olaraq bütün iş adamlarından xahiş edirəm, dövlət qurumlarından xahiş edirəm. Mənə bir işlər tanı olsunlar. Hal-hazırda işsizəm. Yəni, işsiz qalmışam, özüm sənətim yoxdur, yəni sənətim şofer, yəni şoferi bilirəm, alveri bilirəm, yəni pravam var, şofer işi olsa işləyərəm, yəni çətinlik çəkirəm. 3 evladım var, bu körpələrə məktəbə göndərə bilmədim. Ona görə göndərə bilmədim ki, yəni çətinlik çəkdim, paltar alamadım, uruçka dəftər alamadım, bunların gələcəyini istəyirəm, yaxşı qursun, yaxşı oxusunlar, yaxşı məktəbə girsinlər. Hal-hazırda çətinliyim ondan ibarət ki, bir işim olsa bunlara mən baxaram, işim yoxdur. Bunlara baxa bilmirəm hal-hazırda. Ona görə ki, təhlə işləyirəm dərnəcüldə, o da mənə qanı eləmir, maaşı azdır, çox azdır. Xahiş edirəm, 500-600 manatlıq iş olsa mənə xahiş edirəm. Xəbər ediyorum, işləyəm. Mən bu uşaqlara qarşıdan qış gəlir. Mən də istəyirəm ki, mənim uşaqlarım kravatlı yazsın. Mən də istəyirəm ki, bu uşaqlarıma paltar alın, rahat yaşadım. Rahat gələcək buranlara. Paltarları yoxdur, kravatları yoxdur ki, mən bunlara işləyən bir ata kimi, necə deyim, baxam. Mən xahiş edirəm gözəl xalqımla. Mənə dəstək olsunlar, mənə kömək olsunlar. Nömrəmi də deyirəm. 055-757-5242. Kimin işə gücü çatırsa mənə iş verməkdən, mənə bir iş versin, mən işləyim bu körpələrimə baxam.